Bu gün səhərimi 3 qızla açdım. 3 uşaq anası olmuşam. Evimizə də sərsər bir dəmir çəkdirmişdi. Analı balalı bir-bilə hamımız qorxduq milçəkdən. Nəhayət ay qız bizdə köçməyən yer yoxdur Allahın olsun. Mənə bir xanım deyir ki, çarpayınızı sərgəl yığın. Sizə baxanda narahat oluram, çarpaya baxanda narahat oluram. Gözüm orada qalır və çalışdığım qədər bu dəfə tam sərgəl yığmağa çalışdım. Düzdür, o da yenə də olmadı, amma hər nəsə. Neyim əlimdən gələn budur da. Əslində əlimdən gələn çox şeylər var. Sadəcə necə deyim, vaxtımı belə təmizlik işlərinə sərf etməyi sevmirəm. Əlimdən gələn işləri bilsəniz, başınız nələr bacarır. Belə. Anam demişkən, anam təmizliyi çox sevən qadındır və mən ona heç oxşamamışam və mən başqa cürə belə rahatçılığı sevənəm. Həm rahatçılığı sevirəm, həm də deyib bilməyi sevirəm. Amma bu o demək deyil ki, kimsə mənim haqqımda arxamca danışsa, mən buna susam. Elə sözü açılmışkən onu da deyim ki, mənim haqqımda tanışlar, uzaq qohumlar, uzaq qonşular deyim əsasda sizə. Lalə həqiqətən belədir. Lalə təmizkar deyil. Lalə nə bilim belədir, elədir. Yəni mənim daşım ağır olub, düşüb olaraq başına. İşlər gücləri yoxdur, ancaq Lalənin işləri ilə maraqlanırlar. Lalə ora getdi, Lalə bura getdi. Adını çəkib buradan necə deyim, özümü aşağı səviyyəyə salmaq istəmirəm. Lakin onu da buradan demək istədim ki, bilsinlər ki, Lalənin hər şeydən xəbəri var. Sadəcə sizi takmır. Əlbəttə ki, insan gərək özünə hörmət eləsin. Mənfini də normal şəkildə desin. Heç kim burada mənə deyə bilməz ki, Lalə burada kiməsə artıq əski cavab verib. Çünki özümü necə görürəmsə, istəyirəm qarşımdakı da məni elə görsün. Yəni hörmətlə, hər şey hörmətdən asılıdır. Hello qızlar, necəsiniz? Bu gün səhərimi 3 qızla açdım. 3 uşaq anası olmuşam. Evimizə də sərsər bir dənə milçək girmişdi. Analı balalı bir-bilə hamımız qorxduq milçəkdən. Nəhayət ki, öldürüb onu yola saldım. Necəsiniz? Nə var, nə yox? Vəziyyətiniz, keyfiniz, halınız? Dedim ki, bu gün 3 uşaqlı ana olaraq bir vlog çəkim, ev vlogu. Tam da təmizlik olmayacaq. Yüngülvari belə evdə nələr eləyirəm, tam təmizlik eləməyən günlər nələr eləyirəm. Əsas da mənim indi görəcəksiniz ki, günümün çoxusu mətbəxdə keçir. Həm uşaq, həm yoldaş, həm özüm evdə olduğumuz üçün ona görə bu gün ancaq yemək, biş, düş, təmizlik və s. belə şeylər yüngülvari olur. Uşaqlara sərsər Nesquik aldım və biraz hərəsinə yarım stəkan süddən əlavə elədim ki, biraz qızsın. Soyuq verməyim. Nesquiklərin yesinlər. Hələ səhər bizim üçün yeni başlayıb. Səhər də yuxudan duran kimi bir stəkan suyu mütləq şəkildə içirəm. Görürsünüz bacınız necə arıqlayıb? Görürsünüz? Halal olsun mənə. Valla. Deyirəm ki, sizə motivasiya olsun. Gedin siz də arıqlayın. Sağlam qidalanıram. Neçə vaxtdır istəsəniz bununla bağlı da gələcək vloqlarımda qısa paylaşımlar eləyərəm. Və evimiz həmişəki kimi. Burada qızımın sertifikatını göstərirəm. Və evimiz həmişəki kimi köçüyor. Mətbəximiz, stolumuz. Ay qız, bizdə köçməyən yer yoxdur Allahın da olsun. Nəysə dedim ki, buraları biraz səlqəyə salım. Qardaşımın uşaqlarını axşam bizə gətirdik. Axşam qalmışdılar bizdə. Bugün gedəcəklər, qış tətili idi. Həm mənim qızım getdi, onlar da qaldı. Sonra baldızımın oğlu bizdə qalmışdı. Bu dəfə də qardaşımın qızları qalır bizdə. Elə bir gün qaldılar. Bu günlərim gedəcəklər. Ona görə dedim ki, bu gün bibi olaraq onlara sevdiyi şeyləri eləyim. Nə bilim, Nesquik elədim, yemək elədim, apardım həyətdə biraz parkda gəzdirdim elədim. Əslində başqa parka da apara bilərdim. Prosto 3 uşaqla yola çıxa bilmərəm. O məsuliyyəti almaq istəmirəm, qorxdum. Ona görə indiki zamanənin uşaqlarına baxın siz Allah, əllərindən telefon düşmür də. Çox sevinərək bir-birlərini gözləyirlər, görüşürlər və görüşən kimi də başlayırlar bir-birlərindən telefonda nəsə oyunlar oynayıb videolara baxırlar. Nəysə Nesquiklərini tökdüm və dedim ki, gəlin biraz yerlərini yığışdırım. Axşam qızımın otağında, qızım da artıq öz otağına keçib. Onu da deyim sizə. Qızımın otağında yer saldım. 3 uşaq olduğu üçün bir dənə balaca yüngül döşəyim var idi. Birini də yerə atdım və beləcə burada sığışdılar. Üçü də birdən yatdılar. Mənim qardaşımın qızları o qədər gec yatandılar ki, evdə. Nəsə bizdə də mən Humayı qızımı normalda saat 11-də uzaqbaşı onun üçün yarısı belə yatızdırım. Səhər ismini olanda vəbşə tez yatır. Nəsə axşam qızlar bizdədir. Axşam saat 11 olan kimi dedim qızlar gedirik yatmağa. Biraz da özümünkü olduğu üçün ərk eləyirəm. Qışqır bağırla ki, bəs oyunun qutarın saat 11-də gedirik yatmağa. Nəysə 11-də deməyimə baxmayın, saat 12-nin yarısı idi. Gətirdim, uzandırdım. Biraz dedilər, güldülər. Biraz sakit dayandım. Sonra artıq gördüm 12-yə qalıb. Qışqır bağır elədim, yatın. Ondan sonra yatdılar. Bu günlərimdə durublar. Hamıya deyirlər ki, bibim bizi axşam saat 11-dən yatızdırıbdı. Dedim belə yatın ki, boyunuzda uzansın. O qədər gec yatırlar ki, uşaqda boyu uzanmır. Nəysə, biraz buralara əl gəzdirəm. Qızımın bu çarpayısıdır. Artıq burada yatır deyə buranı belə ədyalzad və s. belə şeyləri burada artıq saxlayıram. Və çıxan pastel plastina və s. belə döşəkləri də yerbəyər eləyirəm, keçirəm öz otağımıza. Öz otağımız beşiyimiz yığışılandan bəri
daha səliqəlidir. Beşiyimizi qızlar başqasına rəva bilmədim deyə heç kimə demədim ki, gəlsin aparsın. Çünki həqiqətən də artıq neçə ildir? 7 ildir də mənim qızım onda yatırdı. Düzdür 8 yaşı var, amma 7 ildir ki, orada yatırdı və ora-bura sürütlənməkdən çarpayı taxtaları əməl başda qırıq idi. Altına taxta qoyub o vəziyyətdə yəni yaşayırdıq və ona görə hamısını sökdüm, balkona qoydum, xadimiyə də tapşırdım, sağ olsun götürdü. Keçən dəfə bir xanım deyir ki, çarpayınızı səliqəli yığın. Sizə baxanda narahat oluram, çarpaya baxanda narahat oluram. Gözüm orada qalır və çalışdığım qədər bu dəfə tam səliqəli yığmağa çalışdım. Düzdür, o da yenə də o olmadı, amma hər nəysə buradan o xanıma salamlarımı bildirirəm. Ümid edirəm ki, bu dəfə çox da gözün yormayacağam. Neyim, əlimdən gələn budur da. Əslində əlimdən gələn çox şeylər var. Sadəcə necə deyim, vaxtımı belə təmizlik işlərinə sərf eləməyi sevmirəm. Əlimdən gələn işləri bir bilsəniz, başınız nələr bacarır, nələr bacarır. Neysə, çox danışdım, qoy biraz ara verim. Burada da uşaqlar üstünü Nesquik'in yeyiblər, südünü saxlayıblar, qızım vəbşə yeməyibdi. Yoldaşım sevir ki, səhər yeməklərin özü-özünə hazırlasın. Ona görə o öz səhər yeməyini hazırlayır. Elə gözəl, elə belə necə deyim, sevə-sevə hazırlayır ki, narsız hər dəfə ona baxıram belə maraqla. Deyirəm, nə qəşəng belə özünə sevə-sevə səhər yeməyi hazırlayırsan. Bir dənə indi o özünə hazırladığı yeməyə baxın. Bu isə mənim özümə hazırladığım qayğanaq, pomidor və şor. Nəysə belə səhər yeməyimizi bitirdikdən sonra özümə qəşəng bir dənə kofe eləyirəm. Kofemi içim, uşaqları biraz aparım, aşağıda gəzsinlər. Çünki evdə oturduqca həm sıxılırlar, həm telefona çox baxırlar. Aparım biraz onlar da gəzsinlər. Burada acı kofemi içirəm. Hər gün bunu içirəm, çox sevirəm. Və burada artıq uşaqlar hazırlaşdılar və düşürük aşağıya. Burada liftdə dördümüz bir yerdə sizə qısa videomuzu göstərirəm. Uşaqlar oynadılar, yoruldular və acdılar. Gəldik burada şirniyyat yerinə hot dog aldım, simit aldım. Dedim gedək, yeyirsiniz. Elə yolda yarsın yedilər, yarsın evdə yedilər. Burada yenə gəldik öz həyətimizə. Burada biraz oynadılar və qalxırıq evimizə. Dedim evə gəlmişkən bir qəşəng çay içim. Xurma ilə bir yerdə qızlar çox sevirəm çay içməyi. Və evin halına baxıb fikirləşirəm ki, nəyi necə eləyim. Amma heç nə eləmədim qonaq otağına. Çünki yenə deyirəm, yemək və s. belə şeylər eləyəsiydim. Ona görə dedim, həm də uşaqlar qoy rahat-rahat oynasınlar. Bizə gələn uşaqlara, qızlar, mən heç vaxtı necə deyim, qadağa qoymuram. Və ona görə uşaqlar həmişə bizə gəlməyi sevirlər. Burada da qardaşımın qızları görürlər ki, vlog çəkirəm, gəlib sizə salamlar eləyirlər. Hə, yəni mən uşaqlara qadağa qoymuram heç vaxtı. Hələ sağ olsunlar, çox da töküb batırmadılar. Yəni uşaqdılar da, həmişə onsuz da öz qızım da tək olanda oyun eləyir bunları, başqa uşaqlar da eləyir. Bilirsiniz ki, bacınız elə şeylərə takmıyor da. Nəysə burada qəşəng kənd cücəm var idi. Onu doğrayıb buz gözündə saxlamışdım ki, nə vaxtsa əlimə də, yəni yemək istəyəndə əlimə rahat gəlsin. Ona görə fikirləşdim ki, bu gün uşaqlara nə eləyim, rahat olsun və sevsinlər. Mənim qardaşımın qızları çox kaprizlidir yeməyə qarşı. Və ona görə dedim ki, elə həmin cücəni kartofla bir yerdə qoyaram sobaya. Yanına da biraz düyü eləyərəm. Və belə bu şəkildə əslində normalda bunun içərisinə biraz sumaq atıram, sarımsaq atıram, biraz küncüd atıram. Lakin dedim ki, birdən yeməzlər, qonaqdır, uşaqdır, istəməz, nə bilim, ürək istəməz, yeməz. Ona görə eləmədim və belə sadə şəkildə elədim. Çox da dadlı alındı. Düyünü də az elədim, çünki neçə vaxt onsuz da düyü evdə də bişirirəm. Ona görə az elədim ki, kim istəsə yanında yeyər. Elə yaxşı da eləmişdim. Uşaqlar normalda sadə düyü daha çox yeyirlər.
Qablarımı da qab yuyana yığdıqdan sonra demək olar ki, kuxnada işim azaldı. Sizə burada krantımız biraz suyu filtr yeri dolubdu. Ona görə çox suyu açanda ora-bura çox fışqırır və ancaq əlim oranı silməklə məşğul olur. Yəni heç sevmirəm. Anamın bir sözü var idi. Yəni ora elə olanda elə bil mənə söyürlər. Həqiqətən də ora elə olanda mənə elə bil söyürlər. Anam demişkən, anam təmizliyi çox sevən qadındır. Və mən ona heç oxşamamışam. Və mən başqa cürəm, belə rahatçılığı sevənəm. Həm rahatçılığı sevirəm, həm də deyib gülməyi sevirəm. Amma bu o demək deyil ki, kimsə mənim haqqımda arxamca danışsa, mən buna susam. Elə sözü açılmışkən onu da deyim ki, mənim haqqımda tanışlar, uzaq qohumlar, uzaq qonşular deyim əsasda sizə, mənim haqqımda çox maraqlanırlar, tanış adamlardan, qohumlarımdan, yaxınlarımdan ki, Lalə həqiqətən belədir, Lalə təmizkar deyil, Lalə nə bilim belədir, elədir. Yəni mənim daşım ağır olub, düşüb onların başına. İşləri gücləri yoxdur, ancaq Lalənin işləri ilə maraqlanırlar. Lalə ora getdi, Lalə bura getdi. Lalə bir paltarı ikinci dəfə geyindi. Elə bir Lalə milyonsuz addır. Ancaq mənim haqqımda maraqlanırlar. Mən əlbəttə ki, onların adını çəkib buradan necə deyim, özümü aşağı səviyyəyə salmaq istəmirəm. Lakin onu da buradan demək istədim ki, bilsinlər ki, Lalənin hər şeydən xəbəri var. Sadəcə sizi takmır. Gedin o kiçik beyninizlə öz işinizlə məşğul olun. Əlbəttə ki, arxamca mənfi danışanlarla bərabər müsbət danışanlar da, məni çox sevənlər də var, tanışlardan, bilişlərdən, uzaqlardan, yaxınlardan. İndi deyəcəksiniz ki, niyə müsbəti danışanı demirsən, mənfini danışanı deyirsən? Əlbəttə ki, insan gərək özünə hörmət eləsin. Mənfini də normal şəkildə desin. Biri var qeybət kimi deyəsən, biri də var normal şəkildə. Mənə o qədər normal şəkildə danışanlar, rəy yazanlar olur ki, hər birini də həqiqətən də çox sevirəm. Hər birinə də çox hörmətlə cavab verirəm. Heç kim burada mənə deyə bilməz ki, Lalə burada kiməsə artıq əski cavab verib. Çünki özümü necə görürəmsə, istəyirəm qarşımdakı da məni elə görsün. Yəni hörmətlə, hər şey hörmətdən asılıdır. Bilmirəm qızlar, yəqin ki, siz də beləsiz də. Yəni mən kuxnaya girəndə əlim bu sudan çəkilmir 5 dəqiqə. Yağım artıq bankanı yarlamışdı. Ona görə dedim ki, bankada saxlamayım, belə kalçuq qabda saxlayım. Bilirəm, tam da xeyirli sayılmır bunda saxlamaq, amma bundan götürmək daha rahatdır. Və bu cür mən bu şəkildə boşaldıram bankanı. Bu cür belə qaşıqla götürdükdən sonra bankanı isti suyun altında biraz saxlayıram və bütün yağlar orada əriyir. O formada mən onu əlavə eləyirəm həmin o yağın üzərinə. Yəni burada israfçılıq olmur. Bilmirəm siz necə eləyirsiniz. Daha belə maraqlı üsulunuz varsa onu da yazın, öyrənək. Burada unutmuşam göstərməyi. Toyuğun üzərinə biraz da duru yağ gəzdirdim ki, yaxşı qızarsın toyuq və kartofun üzərinə.
Burada uşaqlar biraz gözləmişkən yemək hazır olana kimi dedim biraz da simitlə atışdırsınlar və paltarlar yığılmışdı. Paltar deyəndə daha doğrusu plastina, məhraba belə şeylər idi. Qızlar, mən paltar yuyana hər gün qoşmuram. Həftədə 2-3 dəfə qoşuram. Belə el adam var ki, hər gün qoşur. Belə az paltar olsa da. Mən nəsə o baxımdan bilmirəm. Qənaətçiləmmi deyim, yoxsa nəsə tez-tez bunları işlətməyimi istəmirəm. Nəsə, yəni həftədə 2 dəfə, maksimum 3 dəfə qoşuram bunları. Burada isə Umiko'dan məndə bonus yığılmışdı və qızım və özüm üçün bizim saçımız çox buruq saçdı, amma vızdanan saçdı. Ona görə belə bir krem vurmuşdum. Çox xoşumuza gəldi. Yəni istaq saça, saçımız istaq olduğu halda əlimizə belə kremi vurdum. Öz saçımda yoxladım birinci. Saçıma vurdum və altdan yuxarı belə qaldıra-qaldıra saçım çox səliqəli, çox gözəl buruqlar yarandı. Yəni istəsəniz Urban markasınındır. Curly, nə bilim nəsə belə şeylər yazılır. Yəni buruq saçlar üçün kremdir. Xoşumuza gəldi. Nəsə burada düyünü normal şəkildə eləyirəm. Biraz azdır, yenə deyirəm. Başqa da düyümüz var idi. Başqa çox yeyən yoxdur bizdə düyü. Uşaqlar üçün biraz eləyirəm. Yağlayıram. Biraz da sarı kök və s. belə şeylər qatıb dəmlənməyə qoyuram yemək hazır olana kimi. Və yeməyimiz də hazır olur. Çevirirəm. Hər iki tərəfində qəşəng-qəşəng qızardıqdan sonra uşaqlara verirəm və xəbər bilirəm ki, gəlib artıq uşaqları götürəcəklər birazdan. Uşaqlara gedə-gedə tapşırıram ki, bibi sizlə necə davrandı? Uşaqlar deyir, yaxşı. Bibidən incimədiniz ki? Uşaqlar deyir, yox. Çünki 3 uşağı idarə eləyəndə istər-istəməz biraz qışqır-bağır çıxır. Ona görə istəmirəm ki, uşaqlar məndən incik getsin. Hələ ki məndən bu qədər idi dostlar. Sağ olun. Hələlik.